Hüquq müdafiəçisi Oqtay Gülaliyevin son durumu açıqlanıb. Hüquq müdafiəçisinin oğlu Təbriz Gülaliyev APA-ya bildirib ki, atasının durumu hələ də ağırdır. Süni nəfəs aparatından ayrılmasına baxmayaraq koma vəziyyətindədir. Həkimlər tezliklə ayılacağına dair söz deməyiblər. Daxili orqanlarında heç bir zərər olmadığı üçün özünün nəfəs alması normaldır. Əsas baş nahiyəsində olan ağır zədələrdir. Bununla bağlı heç bir irəliləyiş yoxdur. Qeyd edək ki, Oqtay Gülaliyev oktyabrın 29-u saat 17:20 radələrində 28 may küçəsi ilə Puşkin küçəsinin kəsişməsi taksi fəaliyyəti ilə məşğul olan sürücü Kənan Abdullayevin idarə etdiyi Hyundai Accent markalı avtomobillə yol keçən zaman vurulub. Oktyabrın 30-unda City Hospitalda Oqtay Gülaliyev üzərində cərrahi əməliyyatı keçirilib. Onun müalicəsi Respublika Neyrocərrahiyyə Xəstəxanasında davam etdirilib. Heydər Əliyev fondu Oqtay Gülaliyevin müalicəsini üzərinə götürüb. Ailəsinin müraciəti nəzərə alınaraq koma vəziyyətində olan Oqtay Gülaliyevin müalicəsinə dəstək baxımından xaricdən mütəxəssislər cəlb olunub. İstanbuldan dəvət olunmuş həkim Oqtay Gülaliyevin vəziyyəti ilə yerində tanış olub. Ailəsi Oqtay Gülaliyevin müalicəsinin Türkiyədə davam etdirilməsinə qərar verdiyindən Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən onun Türkiyəyə aparılması üçün xüsusi ambulans təyyarə ayrılıb. Oqtay Gülaliyevin səhhəti ilə bağlı bundan sonra da yaranan bütün zəruri məsələlərin Heydər Əliyev fondunun prezidentinin nəzarətində saxlanılacağı və müvafiq dəstəyin göstəriləcəyi bildirilib. O, noyabrın 6-sında səhər saatlarında xüsusi ambulans təyyarə ilə İstanbula yola salınıb və orada Avrasiya xəstəxanasına yerləşdirilib.